Həmin küçə olaraq yenə küçələrdəyik. Bu dəfə 8-ci mikrorayon deyilən əraziyə gəlmişik və burada ən böyük küçələrdən biri Süleyman Sani Axundovun adını daşıyır. Biz də məhz həmin küçədəyik. Görkəmli dramaturqlarımızdandır Süleyman Sani Axundov. Sani ərəbcə ikinci deməkdir və Nasir bu ləqəbi Mirzə Fətəlidən fərqlənmək üçün götürüb. Adı verilən küçə Binəqədi rayonunun ərazisinə düşür. Çox əhatəli küçədir və qaynar mühiti ilə fərqlənir. Süleyman Sani Axundov küçəsi 2 metro stansiyadan ibarətdir, əgər səhv eləmirəmsə. Elə biri düz küçənin başlanğıcında yerləşən Azadlıq metro stansiyasıdır, digəri isə küçənin sonunda yerləşən Dərnəgül stansiyasıdır. Və bax, bu küçənin bu hissəsində, Azadlıq metro stansiyasının ətrafında bir çox avtobusların həm əvvəli, həm də sonudur. Çünki burada dayanırlar, dayanacaq burada bitir, həmçinin buradan da başlayırlar yeni səfərə və siz də fonda həmin avtobusları görürsünüz. Buralar əməlli başlı avtovağzalı xatırladır. Hər yer avtobusdur, sağlı sollu, amma təəssüf ki, təzə avtobus görmürəm, gözümə dəymir. Var 1-2 dənədir, 6 nömrə buradan keçir, amma digərlərin əksəriyyəti çox köhnə avtobuslardır. Fərqi yoxdur, kartla işləyirlər, işləmirlər. Nəticə olaraq avtobusları çox köhnədir. Bunların hamısının dəyişdirilməsinə ehtiyacı var. Nəcəb dəyişdirmirlər, təzə avtobuslar vermirlər? Dəyişdirdiklə fikirlər var. İnşallah. Zibil qabına gözüm sataşdı, nə diqqətimi çəkir. Burada Ramin bu tərəfdən fırlanıb baxsa, zibil qabının ən üst hissəsində dönər paketləri və ayran qabı diqqətimiz çəkir. Bu da metro ətrafında dönərxanaların çoxluğu ilə bağlıdır. Cəmaat həm də biraz ucuz olduğuna görə dönərə ayranı üstünlük verir, amma çox zərərlidir. Çalışın, yeməyin bunu. Çox böyük çıxır yoxdur, amma yüngülvari dağılma var. Ümid edirik ki, düzələr. Düzəlməlidir də, çünki bura strateji bir yerdir. O baxımdan stratejidir ki, Bakının ən məşhur metro stansiyalarından birinin düz qarşısıdır. Söhbət Azadlıq metro stansiyasından gedir. Salam, qardaş. Salam, salam. Necəsiz? Sağ ol, çox sağ ol. Nə işlə məşğulsuz? Heç bir iş yoxdur, başlamışı küçal verinə. Sağ ol, nə satırsınız? Nə gəldi? Məsələn, hazırda nə satırsınız? Hal-hazırda maska, cilet. Maska neçə satırsınız? Bunlar parça maskalardır, manatadır, türkündür. Bir neçədir? Bir dənəsi manatadır. Bir dənəsi manata maska. Aptekdə 2 manat olan maskalardır bunlar. Aptekdə 2 manat olan maska Azadlıq metro stansiyasının üstündə 1 manata satılır. Gəlin buradan alın. Bura nə küçəsi adlanır? Valla küçənin adını bilmirəm. Azadlıq prospekti yuxarı gedir, bura metro yanındır. Bura nə küçəsi adlanır? Valla bilmirəm. Burada yaşayırsınız? Neçədir burada yaşayırsınız? 2 ildir gəlmiş. Buralarda bax nə çatır, nə çatmır, nə olmasını istəyərdiniz? Valla hər şey var demək olar ki. Böyle çatışmayan şey yoxdur. Bura Süleyman Sani Axundovun adını daşıyır. Süleyman Sani Axundov küçəsi gedir elə bura. Tanıyırsınız kimdir Süleyman Sani Axundov? Süleyman Sani Axundov yox belə tanıyır. Çox sağ olun. Bura elə bir yerdir ki, böyük ticarət mərkəzlərindən fərqlənmir. Küçədə həm meyvə tərəvəzlər, həm pal-paltarlar, həm əşyalar, hər şeyə rast gələ bilərsiniz. Yəni burada əməlli başlı böyük bir üstü açıq biznes mərkəzi kimi görünür bura. Hər şey var, yəni hər şey satılır. Bu küçə necə adlanır, bilirsiniz? Bəli, Süleyman Sani Axundov küçə. Bəs Axundovun kim olduğunu bilirsiniz? Əlbəttə bilirəm. Necə? Əlbəttə bilirəm ki. Kifayət edir cavab, yəni bilirsə kifayət edir. O, buralarda nə çatır, nə çatmır, nə olmasını istəyərdiniz? Məncə, hər şey çatır. Yaxşıdır. Hər şey çatır. Metrosu var, avtobusu var, parkı var. Hər bir şey. Yüksək səviyyədə, çox sağ olun. Yüksək səviyyədə, hər bir şey.
Azadlıq metro stansiyasının üzerindeki dayanacaklardan birinden geçirik. Burada da məlli başlı Türkler demiş kalabalık var. Bakı kart yüklüyürler, karta gediş yüklüyürler, sakinler, sərnişinler. Salam. Biz ne edik ki? Axı biz hiç ne eləmədik, biz sadece salam verdik. Onlar kameradan niye kaçtılar başa düşmədi. Təzə avtobuslar var, təzə avtobuslar, gül kimi avtobuslar var. Salam kardeş, necəsiniz? Burada yaşayırsınız? Yox, yox. Bu küçə necə adlanır, bilirsiniz? Yox, küçəni bilmem, bilmem, azadlıqdır bunun. Buralarda ne olmasını istəyərdiniz? Yaşamasanız da buradan keçirsiniz de, yani burada ne görmək istəyərdiniz buralarda? Nəyə görə? Ümumiyyətlə. Sizin için burada ne çatır, ne çatmır? Bu çox şey çatmır, yani deyəndə ki, fəaliyyət qabı, Səlqə Səhman lazımdır da. Səlqə Səhman lazımdır. Çox xaotikdir küçə. Basılıqdır da biraz. Burada bir park var. Uzun illərin parkıdır. Yəni bəlkə də bir 20-30 ilin yanılmıramsa. Amma çox baxımsız vəziyyətdədir, həddən artıq. Buranın... Salam xanım. Necəsiniz? Çox yaxşı. Burada yaşayırsınız? Bəli. Bu küçə necə adlanır? Mən təzə burada köçmüşəm. Bilirəm ki, Azadlıq metrosunun yanında, nə küçədir bilmirəm. Bəs buralarda nə olmasın, nə görmək istəyərdiniz, nə olmasın istəyərdiniz? Yəqin ki, park olsaydı yaxşı olardı uşaqlar oturduq gezdirməyə. Təmizlikçi əməkdaş iş başındadır. Görürsünüz, küçəyə səliqə səhman verirlər, onlar dayanmırlar. Mən öz adımdan onlara təşəkkür edirəm. Küçələrimizdə olan səliqə səhman nə qədər varsa məhz onların əməkidir. Min ildir bu küçələrdə olur telefon, onlardan istifadə eləmirəm. Ama istifadə edənlər var imiş. Həmişə maraqlanırdım. Görəsən, ondan kimsə istifadə edir mi? Artıq elə bir dövrə gəlib çıxmış ki, mobil telefon dövrüdür də. Kim o telefonlardan istifadə edir? Jeton vardı bizim vaxtımızda. Jeton atırdıq, danışırdıq. İndinin özündə də istifadə edən var. İşləmir. Alo. Aparatda Zülümovdur. Qocalmışıq. Üst-üstə 10 pləkan çıxırıq, nəfəsimiz kəsilir. Yol keçdik bu bir tərəfə, keçidlə. Burada hazırda bir parkdayıq. Olduqca baxımsız vəziyyətdə olan bir parkdır. Niyə olduqca deyirəm? Çünki şərait çox zəifdir, infrastruktur azdır. Belə baxırsan ki, normal ağaçlar filanlar var, amma gözəl bir təmirə, gözəl bir şəraitə ehtiyacı var. Burada da hörmətli bağbanımız parkı suluyur. Çoxdan da işləyirəm burada. Bu park necə adlanır? Bu parkın adı var? Yox, bilmirəm. Bu parkın adını bilmirəm. Bəs burada, bu parkda bağban işləyirsiniz də, belə baxaq. Buralara nəzarət edirsiniz, eləmi? Ona görə maaş alırsınız da. Çox şükür, yəni təmənnasız görmürdü. Adam zəhmətin qarşısını alır. Amma park biraz baxımsız vəziyyətdədir. Onu çəkirlər, təzədən düzəldirlər. Hə, buralar çökürəcək, yeniləncək. Ona, yuxarıda. Düzəldə-düzəldə gəlirlər. Düzəldə-düzəldə gəlirlər. Nə gözəl, bu parkda ağ günə çıxacaq. Çox sağ olun, minnət. Bakıya yaxşı qar yağa qışda, buralar da belə buza dönə, xizəklə sürüşəsən buradan, ya da elə xizəksiz, belə qoyasan ayağını sürüşə-sürüşə düz aşağı gələsən. Amma indi biz buzun üstündən deyil, tozun torpağın üzərindən aşağı düşürük.
Burada bir WC var, il dilinə desək, ayaq yolu, tuvalet. Digər ki, qapısını deyəsən, ağaçlar zəbt edib. Yəni, sənin burada işin varsa, birinci ağaçları qırıb keçməlisən, ya da ağaçları aralayıb, bu kolluğa girməlisən. Bura Amazon meşələrini xatırladır. O, qorxulu kinolar olur, aralayırsan belə, oradan bir dənə ilan sənə baxır. Amma bu tərəfdə də deyəsən, qapısı var. Sevinirsən ki, qapını tapdım, əlini atırsan ki, bağlıdır. Əssalam. Onunla da kitabım bağlanır. Şəhəri su basanda, nə bilim, sel, daşqın yuyur aparır yolu filan. Və bura elə bil oranı xatırladır. Çox dağınıq bir yerdir. Nə əcəb buralarda gözəl bir ticarət mərkəzi, nə bilim, biznes mərkəzi, gözəl obyektlər qurmayıblar. Buralar niyəsə çox dağınıq və tozlu bir yerdir. Buradan gəlib çıxırıq. Parkın bu bir tərəfi də Süleyman Sani Axundovdur. Ümumiyyətlə, burada bir maraqlı bir deyim var. Burada yaşayan insanlar deyir ki, 8-ci mikrorayonda hara dönsən Süleyman Sani Axundov küçəsidir. Olduqca çox yeri əhatə edir, ona görə belə deyirlər. O sabab bu binalar ki var, 12 mərtəbələr adlanır, səhv eləmirəmsə. Mənim bildiyim qədərli bu binalarda qaz yoxdur. 2021-ci ildir Bakının düz mərkəzində çox da yaxşı yerdə tikilmiş bu binalarda qaz sistemi quraşdırılmayıb. Ola bilsin ki, hansısa birində quraşdırılmıb, amma məhz 12 mərtəbələr deyilən bu ərazidə qaz yoxdur. Biraz öncə qeyd elədiyim bu qazın olmadığı binalar, bu 3 binadır, 12 mərtəbələr, köhnə 12 mərtəbələr deyirlər bura. Amma o vaxt, məsələn, bu yox idi, indi var. Yaxşı bir skamyalar düzüblər, masa düzüblər, axsaqqallar, gənclər burada yəqin el dilindən desək, domino çırpır, nərdə oynayır. Yumurta haradan? Yumurta Sabirabadır. Özün Sabirabaddansın? Bəli, bəli. Oradan gətirirsiniz bunları. Sabirabadın harasından? Sabirabadın Qalağayı kəndi. Nə gözəl. Qalağayından qarpız yemiş var. Sabirabad qarpızı axtarırsınız. Gəlin buraya, bu küçədə alın da bunu. Gözəl. Yumurta neçədir? Yumurta 20 qəpik. Bundan artıq neçə versin ki? Alın, pomidor yumurtadan çırpın, yeyin. 18-17 qəpik. Təbii kənd yumurtasıdır da, yəni nəzər alın bunu. Çox sağ olun, minnətlə. Sağ olun, sağ olun. Məktəbdə biz deyir, deyir, salam uşaqlar. Salam. Necəsiz? Yaxşı. Neynirsiniz? Heç nə oynayırsınız? Hə. Siz də neynəyə bilər, ancaq oynayır. Topunuz yoxdur? Var. Kimin topudur? Mənim. Məhələdə o vaxt olurdu, top kimin idisə, o evə gedəndə oyun qutarırdı, yəni topu götürürdü, gedirdi. Hamı xorla deyin ki, həmin küçə efirdə, yaxşı? Mən sayacam, 3-2-1 deyəndə deyin ki, həmin küçə efirdə, yaxşı? 3-2-1 Süleyman Sani Axundov küçəsinin bu hissəsində divar yazıları diqqətimizi çəkir. Burada ümumiyyətlə bulaq var, amma işləmir. Nə bax, içərisində hörümçəklər yuva qurub. Yoxdur, ağzı da bağlıdır. Bu istidə nə olardı ki, buradan qəşək bir bumbuz su gələrdi, əlimizi üzümüzü yuyardıq. Burada isə I love you, Kitay. Bu Çin, Çin, dünyaya koronavirus göndərib. I love you, Kitay nədir? Bəziləri o adamdan narazıdır, bəziləri razıdır. Mən şəxsən narazı deyiləm, tut da bir mənzərədir. Sadəcə olaraq yer göyüb
tut basır. Bunun yetişme vaxtında. Burada da gördüğünüz gibi bir masa var. Üzeri tutla doldu. Yəqin ki burada çok adam oturabilmir. Otursan tuta belənəcəksən. Dostlar, bu ərazi var. Mənim arxamda gördüyünüz bu ərazi. Daha dəqiq desək, bu ərazi sökülmüş ərazi. Bax, bura əvvəllər Bolluq Bazarı adlanıb. Adı Bolluq gedirdi, Bolluq Bazarı. Pal-paltar da satırdılar, meyvə də, tikinti materialı da, hər şeydən bol olan bir bazar idi. Sonra bura söküldü. Yerinə nə tikilib? Hələ ki heç nə. Məncə hələ ki heç nə. Yəni, mən boşluq görürəm orada. Burada yaşayırsınız? Bəli, baba, o binada yaşayır. Bu küçə necə adlanı bilirsiniz? Bilim, Asayin Axındov. Axındovun kim olduğunu bilirsiniz? Yazıcı olub desə. Doğrudur, Nasir olub, yazıcı olub. Və buralarda nə çatır, nə çatmır, nə olmasını istəyərdiniz? Çatmır. Demək olar ki, şəhərdə toz. Axı hər şey var. Avtobus var, metro var, bazar var, kafe var. Bazarımız yoxdur, hanı bazarımız? Burada əvvəl Bolluq Bazarı var idi. Burada var, Novostroyka tikiblərdi. Heç nəyimiz yoxdur, məhəllədə parkovkamız yox. Maşınlar qalmağa, həyətimiz ləqib, bir dənə skamekamız yox, heç şərait yoxdur demək olar ki, mikrorayonda. O birisi məhlələrdən gəlirəm, skamekalar quraşdırıblar, özləri, cəmaat özü quraşdırıb. Cəmaat özü də, kimin gücü nəyə çatır, indi kimdə nə var ki, eləsin. Çox pis vəziyyətdir, o deyim ki, pis vəziyyətdir, mikrorayon batır gözündən. Daha yaxşı olmasını ümid eləyək. Nə tərsiz? Allah köməniz olsun. Buralarda yaşayırsınız? Biraz uyandı. Biraz uyandı. Nə lazım? Soruşurduq görə bu küçə necə adlanır? Valla, bilmirəm adını, yalan. Yalan görməmişim ki, o küçə Süleyman Sani Axındovdur. Elə burada elə? Ola bilər. Süleyman Sani Axındovun kim olduğunu bilirsiniz? Yazıcıdır da. Böyük yazıcıdır. Əlbəttə. Gənclər tanımır da. Bizdən təbliğə də şağırdı. Haradan ölgəsi bu zaman? Geyirdik, dislər tək ya. Geyir ora, geyir bura. Facebook-a zada girirlər. Telefon da indi o da pisdir. Çox. Buralarda nə olmağını istəyərdiniz mənim? Nə olsun, nə çatır, nə çatmır? Burada hər şey yaxşıdır. Kino teatrı söhməsində işləsin. Bu nə kino teatrıdır? Savalandı. Əvvəl savalandı. Sovetin vaxtında? Sovetin vaxtında. İndi var idi, görsün çoxunu sökürlər, ev dikirlər. Bəli, buralarda. Küçə necə adlanır, daha bilirsin. Saniyə Xundov olmalıdır mənim. Xundov kim olur? Süleyman Saniyə Xundov Azərbaycan ədəbiyyatından nəsə ilgilənən şəxs olubdur. Yazıcımızdır. Yazıcı olub, biraz da oxumamışam, yalan deyirəm onun əsərlərini, amma biləm ki, yazıcı olubdur. Buralarda nə çatır, nə çatmır, nə olmasın istəyərdiniz, nə görmək istəyərdiniz? Nə mənada? Elə hər mənada, məsələn, bir sakin kimi deyim, soruşuram. Buraya ümumiyyətlə götürəndə, bura çox sakit rayondur. Deməli, buranın təbiəti də gəşəkdir, çoxlu yaşılıqlar var. Deməli, bütün mərkəzi çıxışlara yolu var. Yəni, bura metro yaxınlıqda. Yəni, parklar da açılır, çoxlu parklar var. Uşaqların dincəlməsi üçün, yəni, çoxlu şəraiti var. Bir sözlə, hər şey var idi. Yəni, əksəriyyəti, yəni, yaşayış üçün lazım olan, lazım olan hər şey var. Və
Beləliklə, Süleyman Sani Axundov küçəsini qarış-qarış gəzdik. Biz sona qədər getmirik, çünki bizə ayrılan vaxt burada sona çatır. Demək olar ki, irəlidə Bitir küçə, Dərnəgül metro stansiyasının yanında, yaxınlığında. Əslində, ətrafda hər yer, hara baş vururuqsa, Süleyman Sani Axundovun adını daşıyan lövhəyə rast gəlirik. Baxın, hər iki küçənin əvvəllərində o lövhəyə rast gələ bilmirdik. Belə, bizdən bugünlük bu qədər. Siz yenə də bizi həmin küçədə gözləyin.